Ha? Neçə kərə adama deyərlər ki, qızdan əl çək? Ata! Kəs səsini, it küçüyük! Sən məni el içində biyabir eləmək istəyirsən? Hələ mən səninlə sonra evdə danışaram. Rədd ol evə! Bax, sənə də axırıncı dəfə deyirəm. Bir də sizi bir yerdə görməyim. Nahağa səvləşirsiniz, Qəmbər əmi. Heç kəs sizi biyabır eləmək istəmir. Biz hicranla yoldaşıq. Onun adını yadından çıxart. Qəmbər əmi, siz çox şeyi düzgün başa düşmürsünüz. Mənə dərs verəcəksən, küçük. Ayıbdır sizin üçün. Danışığınızı bilin. Atam yerindəsiz. Mənə tənata eləmə. Əgər mənim atam bu dağlarda başını girləyib müharibədə həlak olmasaydı, indi siz mənimlə belə danışmazdınız. Necə, necə? Mən bu dağlarda gizlənib müharibəyə getməmişəm?